Gürcülər bura üçün Bakı Azərbaycanın gənc azərbaycanlıların paytaxtıdır deyirlər. Azərbaycanın ikinci böyük şəhəridir. Xan Çınarlar şəhərin bəzəyidir. Vaxtilə burada 70 məhəllə olub. Qırmızı kərpiç və qırmızı kirəmitdən tikilmiş mülkləri, özünə xas memarlığı və tarixi abidələri ilə zəngin keçmişə sahibdir Gəncə. Bir sözlə Azərbaycanı tanımaq üçün buranı görmək şərtdir. Eləcə də Gəncəyə aid dillər əzbəri təamlar var. Gəncə doğası, dolması, paxlavası, bir çox ləzzətlər var ki, artıq unudulub. İtməkdə olan ləzzətlərdən biri də zilviyədir. Bunu da barmaqla sayılacaq qədər az sayda insan bişirə bilir. O da ancaq bayramdan bayrama, şənlikdən şənliyə. Buğdanın unundan, nişastadan da, unundan yox. Buğdanın özəyi olur, Azərbaycan dilində desək, nişastadan hazırlanır. O bitki yağında qızardırılır, sonra da şiriyə salınır və rənglənir. Hər zaman ənənəvi həyat tərzi və özünə məxsusluğu ilə seçilən Gəncə getdikcə yeni görüntüsünə bürünür. Bu modernlik bəzi adət ənənələri rəfə qaldırsa da, Gəncəlilər yenə özlərinə yaxın olan sənətləri qorumaqda israrla davam edirlər. Bunlardan biri də yerli Gəncə səbətidir. Cənub zonasından sonra məişətdə geniş istifadə edilən və dəbdən düşməyən lokal məişət avadanlığını şəhər bazarından satın almaq olar. Qarğıdan hörülür. Gəncəlilər ölçüsünə görə bunu zarafatla Xan səbəti və Hambal səbəti deyə ayırırlar. Şəhərin müxtəlif məhəllələrində bu səbət toxuyan insanlar var. Onların da sayı getdikcə azalır. Hər qarğı da yaramırmış bunu hörməyə. Göran boy tərəflərdə bitən qarğıdan hazırlanırmış ən keyfiyyətli və məşhur Gəncə səbəti. Ərzaqları uzun müddət saxlamaq üçün əlverişli sayılır. Nəm keçirmir deyə uzunca müddət səbətin içərisində qalan tərəvəzlər də xarab olmur. Bunlardan sonra ləziz səyahət adətinə uyğun olaraq keçirik mətbəxə. Buraya gəlmişkən Gəncə paxlavalarının, Gəncə pitisinin, Gəncə üsulu ilə doğğa və şirin dolmanın hazırlanma qaydası ilə tanış olacağıq. Əvvəlcə başlayırıq ən çətin olanından, klassik Gəncə paxlavasından. Digər yörə paxlavalarından fərqlənir. Əsas xüsusiyyətlərindən biri onun misinidə və ocaqda bişirilməsidir. Xalis Gəncə paxlavasının altı və üstü qırmızı, içərisi ağ rəngdə olur. Yuxaların sayları bilinir. Adətən 9 qat olur, amma daha hündür görsənir. Elə kalorilidir ki, bir dənəsini bir stəkan çayla zorla bitirirsən. Və ən əsası, gerçək Gəncə paxlavası bir neçə ay qalsa da xarab olmur. Paxlava elə əziyyətli proseslə başa gəlir və bahadır ki, dükanlarda satışına rastlamaq çox çətindir. Daha çox Novruz bayramında bişirilir. Son illərdə toyda, nişanda, şənliklərdə də bişirmək adət halını alıb, buna uyğun olaraq da şirniyyat sexlərində yalnız sifarişlə hazırlanır. Deməli, Gəncə paxlavasının xəmirinin hazırlanması üçün 12 stakan, biz 4 kiloqramlıq mecməy üçün bu nəzərdə tutulur. 12 stakan un, 5 ədəd yumurta, 100 qram xama, 2 stakan su, 1 paçka deməli kərə yağı, yəni 250 qram kərə yağı lazımdır. Başlayırıq hazırlanmasına. Əvvəlcə 12 stakan un götürüb ələkdən keçiririk. Yarım çay qaşığı duz. 5 ədəd yumurta. Qram xama, 2 stakan süd, bunu əlimizcə yaxşıca qarışdırırıq. Bu xamırı bir 15 dəqiqəyə yoğuruq, biraz dincə qoyuruq, bir yarım saat dincdə qalır, yarım saatdan sonra kündələrə bölürük. Gəncə paxlavası xəmiri mayasız olur. Çox nazik yayılır, deməli 7 qatdan ibarət olur, ocaqda pişir, kömürdə pişiririk. 4 kiloqramlıq mecməyi üçün, deməli 3 kiloqram yarım qoz təmizlənmiş, nazik qabıqdan təmizlənmiş, yarım kiloqram fındıq əlavə edirik, badam da əlavə edə bilərik. Ən çox Novruz bayramında daha çox pişirirlər. Daha qədimdən Novruz bayramının əsas şirniyyatı Gəncədə paxlava olur. Xamırı mən belə, ən çox belə hazırlayıram.
daha yaxşı əzilir. Qarışır. Əzilmir, qarışır. Xamır tam yetişir, tez yetişir. Yayılması asan olur. Dediyimiz kimi bu 4 kiloqramlıq mecməyi üçün, paxla mecməyi üçün nəzərdə tutulubdur. Bu 4 kiloqramlıq mecməyi üçün 3 kiloqram yarım qoz, təmizlənmiş qoz, nazik qabıqdan təmizlənmiş, yəni ağ olmalıdır da o. Yarım kiloqram da buna fındıq və yaxud badam da əlavə eləmək olar. Bunu qatır, bunun hər ikisini deməli maşından keçiririk. Qoz çəkən maşınlar var da, bax oradan keçiririk, belə narın şəkildə olur, iri olmaz da. Sonra bunun üzərinə deməli 2 kiloqram yarım 700 qram deməli şəkər tozu əlavə edirik. Qarışdırdıqdan sonra, pesok əlavə elədikdən sonra, şəkər tozu əlavə elədikdən sonra döyülmüş hil. Ədvadır bu. Ən çox bundan istifadə edirik. Bir çay qaşığı miqdarında buna əlavə edirik. Biraz, əgər bunu hili daha çox boşluyurlarsa da, biraz artıq əlavə eləmək mümkündür. Hil buna ətir verir, tam verir. Əsl gəncə paxlavası hillə olur. Əsl gəncə paxlavası. Bəzi insanlar kişniş toxumu da əlavə edirlər. Sonra yer cözü var. Yer cözü. Ona rus dilində muskatna orex deyirlər. Onu da keçirib buna qatırlar. Zövqə görədir yəni bu. İstən hazırlamış mecməklərdir. Bunlar müxtəlif ölçülərdə olur. 2 kiloqram, 1 kiloqram, 2 kiloqram, 3, 4, 5, hətta 6 kiloqrama qədər belə mecməklər olur. Əsli gəncə paxlavası bax belə misdən hazırlanmış mecməkdə bişirilir. Sonra bir gün qabaq, onu da nəzərinizə çatdırım. Zəfəran var da, zəfəran. Bax, 4 kiloqram mecməyi üçün 2 ədəd belə zəfəran bəs eləyir. Yəni 2 qram, bunun hərəsində 1 qram olur. 2 qram zəfəran buna bəs eləyir. Bunu tökürük təmiz bir şüşə qabağa. Sonra üzərinə biz bunun əlavə edirik gülaf. Yəni güldən çəkilmiş bu bir suyudur da, güldən çəkilmiş sudur, qızıl güldən. Bu yalnız xalis qızıl güldən. Təxminən bir 30 milli əlavə edirik soyuq halda. Bunu gecədən dəmləmək daha məsləhət olardı. Çünki onun rəngi, zəfəranın rəngi tam deməli gül suyuna verir. Yaxşı çıxır da zəfəranın. Bunu ayrıcına qoyuruq, bu gecədən dəmləyib qoyuruq bir qırağa. Sonra hazırladığımız xəmiri yarım saat dincdə saxladıqdan sonra yağlı, yumşaq, bax belə yumşaq, elastik bir xəmir alınır. Bunu bölürük 9 yerə. Birinci kündəni lap... Yox, dəqiq. 2, 3, 4, 5, 6, 7, 8, 9. 9. İlk kündəni biz iri götürürük. Çünki bu mecməyinin dibinə gedəcəkdir. İlk kündə deməli iri götürülür. Getdikcə kündələr biraz xırdalanır. Çünki dibində daha geniş olur. Üzərinə qoz əlavə elədikcə təbii ki bu hündürə qalxır. Orada deməli daha xırda kündədən istifadə eləmək mümkün olur. Əslində bunu tək heç vaxt hazırlamayıblar. Mən həmişə evdə anamla bir yerdə hazırlamış. Anam, mən, bacım da. 3 nəfər, hətta elə olur ki, 4 nəfər. Biz də bunu yığışmışıq, hazırlamışıq. İndi mən bunu o qədər hazırlayıram ki, mən tək bunu hazırlayıb başa çatdıra bilirəm. Belə, deməli, 4 kiloqramlıq mecməyi üçün biz götürməliyik 2 kiloqram kərə yağı. Kündələrimizi bir-bir ən iri kündədən başlayırıq
yaymağa və paxlavanı qablamağa. Paxlavanın sadəcə adı çəkiləndə hər bir azərbaycanlının içərisindən xoş hisslər keçir. Onu sevməyən demək olar yoxdur. Qat-qat xəmirdən bişirilən çox sayda şirniyyat növü var, amma paxlava özəldir. Xəmir qatlar bir-birinə yapışmasın deyə arası yağlanır. Paxlavanın varlığı üçün əsas amillərdən biri də içliyin yaranmasıdır. Ara qatlardakı yağ içliyin xəmirə yapışmasının qarşısını alır. Şəkər tozu, bal yaxud bəhməz öncə məhsulun üzərinə tökülür. Zaman içərisində içliklər mürəkkəbləşib, qoz bunların içərisində ən əsas yeri tutur. Paxlavalar dünyasında səyahət etsək görərik ki, burada qat sayı 100-ədək çıxa bilər. Azərbaycan paxlavasında qatların sayı sakral məna çalarlarına görə öncə 3, 7, 9 və sonra 12 xəmir qatından ibarət olub. Bu şirniyyatdan söz düşəndə mütləq onun formasına diqqəti çəkmək lazımdır. Belə ki, Azərbaycan dilində yalnız romb formasında kəsilmiş şeylərə paxlava deyirlər. Buna zinət əşyaları da aiddir. Paxlavanı paxlava edən də məhz onun formasıdır. Rombun gizli mənası inkişaf və doğuluşla bağlıdır. Şirin, yumşaq, həyat verən qadın başlanğıcı ilə analıqla bağlıdır. Qadın başlanğıcının stilizə edilmiş formasıdır. Paxlavanın ortasına qoyulan badam, qoz, fındıq dənələri də bu oxşarlığı daha da gücləndirir. Digər tərəfdən paxlava həm də oyanmanın sərt qış yuxusundan yaşamağa açılan gözləri ifadə edir. Odur ki, onun məhz Noruz bayramında bişirilməsi təsadüf sayılmır. Kündələr 15 dəqiqə dincdə qalandan sonra, bax belə bir vəziyyətdə birinci ən iri kündəni götürürük, yayırıq. Sonra mecməyimizə həmin o ərinmiş kərə yağından bu belə ölçüdə, orta ölçüdə nimçə ilə 6 nimçə, nimçə də deyilir buna, 6 çömçə bir ərinmiş yağı mecmənin dibinə tökürük. Dediyim kimi 4 kiloqramlıq paxlava üçün, bax, mecməyi də paxlava üçün 2 kiloqram ərinmiş, 2 kiloqram kərə yağını götürüb onu əridirik. Mecməyin dibinə tam yaydıqdan sonra yayılmış kündəni götürüb mecməyinin, bax, belə kündəni yayan zaman daha çox undan istifadə eləmək məsləhət görülmür. Çünki onda xəmir quruyur. Çox yağlanmırıq onu. Ən çox yağı, yağın da böyük çox hissəsini bişən zaman tökürük. Yağı ona görə səpirik ki, bu içlik içərisindən qaçmasın. Bunun da yenə 3 banka yarım. Hə, o 9-un 9 yerə böldü yağı. 8-i bunun içərisinə, qatların arasına gedir. 9-uncu kündə üzlük olur. 1-ci, 2-ci qat 3 banka yarım. 3-cü, 4-cü qat 3 banka, 5-ci, 6-cı qat 2 banka yarım, axırıncı banka banka yarım. Çünki ona çox tökmək olmaz, çünki kəsəndə o bizə narahat, çox, o qozun çox olması bizə narahatçılıq törədir. Ona görə də, bax, bu 4 kiloqram qozu bu mecməkdə bu şəkildə bərabər paylayırıq. Qıraq hissədən çıxardığımız xəmirdən müəyyən bir miqdar götürürük. Müəyyən bir hissəsini götürürük. Üzün xəmiri içəriyə qatların arasına qoyduğumuz xəmirdən bir az bərk olmalıdır, amma yağlı olmalıdır. Həmin bu yağdan bir çömçə qədərində belə tökürük. Üzlüyün xəmiri bir az bərk və yağlı olmalıdır ki, kəsiləndə, paxlava kəsiləndə narahatçılıq törətməz. Eyni zamanda yağlı olmalıdır ki, yaxşı pişsin, yumşaq olsun. Əgər quru olarsa da, paxlavanın özünün üzəri də. Yağsız olarsa da, paxlavanın özünün üst qabığı da belə çox quru çıxır. O da tamsız olur. Bax, belə.
hər bir xanımın mətbəxdə belə bir lapatkası olur. Onunla ehmalca bu çıxıntı hissələrini, bax, ehmalca hər yerini, bax, belə. Sadəcə olaraq, hə, paralel kəsəcəyik bunu. Eyni bu paxlavanın enini mən götürürəm 3 santı yarım və yaxud 4 santı. Bu da bu xətkeş də deyirik buna. Bu da həmin ölçüdədir. Stakana töküyü bir azca gülaf əlavə eləmək. Az olanda, bax, belə bir azca əlavə eləmək olar. Mən bunu belə birincini çəkim, sonra o bilsin, siz çəkməzsiniz. Bax, belə paxlavanı bu şəkildə kəsdikdən sonra bu dəmləmiş zəfəranı, bax, bunun üzərinə 2 dəfə çəkmək lazımdır. Bunu, bax, belə burdan 2 yerə kəsirik. Bu artıq hissələrini götürüb, bax, belə bir şəklə salırıq. Xaş-xaşdır, bəli. Bunu əslində dəmləmək çətindir. Yox, marketlərdə asan tapmaq olur. Bəli. Bəli, marketlərdə var. İlə əvvəl badam, nə bilim mən, heyir, mixək və s. kimi ədəb olaraq dəyişə bilir. Amma digər zon olaraq fərqli eləyən əsas xüsusiyyətlərdən biri gəncə paxlavasının bax bu xaş-xaş hadisəsidir yəni. Ortasına qozu fındığı yaxud badamı düzüldükdən sonra hər iki, yəni o rombun uc, sivri uc tərəflərinə də mütləq qaydada bu xaş-xaşdan səpirlər. Paxlavanı bişirməkdən ötürü belə bir manqal hazırlatmışıq. Bu manqalda biz həmin bu paxlavanı bişirəcəyik. Onun üçün, deməli, təxminən 3 kilogram çəkisində kömürü yığıb topa şəklində alışdırırıq. Bu tam alışandan sonra mecməyini, deməli, gətirib bunun üzərinə qoyub bişirəcəyik. Şöv, bu alışacaq. 4 stakan pesoğu belə bir qabda tökürük, 4 stakan pesoğ. Üzərinə 2 stakan gülav. Hazır şəkildə qoyuruq, qalır. Qıraqda qalan o 2 kilogram deməli əridilmiş kərə yağından yenidən bunu doldururuq, nə qədər qalıbsa. Bunu da paxlavanın deməli pişmə vaxtı töküb bişirəcəyik. Əsas paxlava yağda 1 saat müddətində, 45 dəqiqə müddətində bişməlidir. Kömürü mecməyin altından tam olaraq qırağa çəkirik. Deməli, qıraqlarda yanan közün istisi mecməyinin deməli hər yerini isidəcək və burada paxlavamız qəşəkcə bişəcək. Buna qədər biz yerdə qalan yağı, nə qədər yağ qalıbsa hamısını bir belə bir qaba qoyub ocağın üstünə qoyuruq. Ki bu tam qaynar halda olmalıdır. Mecməyi tam isinənə kimi gözləyirik. Arada bir, bax, belə fırlayırıq ki, hər tərəf bərabər bişsin.
ejməyinin isinməsi hardasa bir 5-8 dəqiqə çəkir. Sonra hardasa bu 45 dəqiqə, bax belə, yarım saat. Tez-tez bax belə yoxlamaq lazımdır ki, ejməyə isinib, yoxsa yox. Demək, yerdə qalan ki, yağımız var idi. Hamısını bax bu şəkildə möhkəm, qazın üstündə möhkəm isidirik. Sonra bax belə qıraqlarından. Bax, fırlaya-fırlaya bu şəkildə paxlavanın altına baxırıq. Ki, qızarıb ya qızarmayıb, pişib ya pişməyib. Bax, bu şəkildə. Bax, bu 4 pesok, 4 stakan pesok, 2 stakan gül suyudur. Bunu odun üzərinə qoyub, tam əridib qaynadırıq. Tez-tez bunu açıb baxmaq lazımdır ki, paxlavanın üzəri ötməsin. Hazırladığımız şərbət məhlulu var. 4 stakan pesok, 2 stakan gülav. Bunu qaynar halda. Paxlavanın yeni eyni ilə üzərinə hərləmək lazımdır. Paxlavanı 5 saat, 4 saat şirəsi tam çəkilənə kimi bu vəziyyətdə saxlamaq lazımdır. 4-5 saat keçdikdən sonra tam, mecməyi tam soyduqdan sonra paxlavanı mecməkdən çıxardıb artıq hazır şəkildə yemək olar. Yarım saatdan sonra bu belə üzü şişəcək, lap gözəl şəkil alacaqdır. Paxlavamız olur, iliştə paxlavası. Bu da Gəncənin laf qədim zamanlardan yəqin ki, pişirilib indiyənə kimi gəlib bizə üzərə də çatıbdır bir iliştə paxlavası. Bunu əsasən buğdadan hazırlanmış, bax, belə bir iliştə məhsulu deyək də var. Bu əsasən buğdadan hazırlanır. Bizim Gəncədə də bunu bağmalar deyilən bir qəsəbə var, orada yaşayan, oranın yerli əhalisi də yenə qədimdən yaşayanlardandılar. Belə deyək, bununla əsasən onlar məşğul olurlar. Yenə də 4 kiloqramlıq məcməyə götürürük. 4 kiloqramlıq məcməyə 2 kiloqram, bunlar kiloqramdan gedir. 2 kiloqram dediyimiz bu irişdə, bax, bunun hər biri 1 kiloqramdır. 2 kiloqram irişdə 2 kiloqram yalnız qoz hil tökürük. Artıq bu hazır şəkildədir. Qarışdırırıq, qoyuruq bir kənara. Əsas bu, mecməyinin əsas dip hissəsinə hökmən xəmir qayrılmalıdır. Xəmirin hazırlanması üçün 4 stakan un, bir qədər duz, 2 ədəd yumurta, 100 qram xama qarışdırırıq. 3 çömçə ərinmiş kərə yağı, bəli. Yenə də bunu qatışdırırıq və bir un aparana qədər süd əlavə eləyib, bundan yağlı, o biri paxlavadan fərqli olaraq bunun xəmirinə yağı daha çox əlavə edirik. Çünki bunun xəmiri yağlı olmalıdır. Beş dəqiqə gözlədikdən sonra həmin xəmiri yenə kündələyib. O biri paxlavaya nisbətən bunun xəmiri daha iri olur. Çünki bunun mecməyin dibinə salınan xəmir ilişdə paxlavasında nisbətən qalın olmalıdır. Paxlavası üçün bizə lazımdır 1 kiloqram kərə yağı.
Yəni 1 kiloqram kərə yağı alınır. Ondan əridilir. Onun bir 4 çömçə istifadə olunur xəmirinə. Qalanı isə ilıq vəziyyətdə tökülük mecməyinin dibinə. Həmin bu açdığımız yuxanı salırıq mecməyinin dibinə. Sonra hazırladığımız ki, bu qoz pesok qarışığını yenə qeyd edirəm. Bu yalnız qozdan hazırlanır. Buna badam, fındıq qatmaq olmaz. Bu 2 kiloqram qoz, 1 kiloqram yarım şəkər. Şəkər tozu. Bunu da yenə, deməli, irişdə paxlavası hil, bəli. 1 çay qaşığı da hil. 4 banka bu qarışıqdan bu yuxanın üzərinə bax bu şəkildə tökürük. Qıraqlarını bu şəkildə doldurduqdan sonra eyni qaydada yenə 4 qatlayıb bu orta hissəsini irişdə ilə qozun üzərini tam örtürük. Qaqanın 4-də 3 hissəsi qədər. Bax, belə götürüb, bu da belə çox oldu. Əlimizlə bu irişdən üzərini yaşlayırıq, soluyuruq. Yenə eyni qaydada 4 banka bu irişdən üzərində səpirik. Sonra da yenidən yenə irişdə ilə bu ikinci qatında üstü tam örtülür. Eyni qaydada. Üzərinə də ağır bir yük qoyuruq ki, bu tam bunu presləsin. Presləyəndən sonra bu bir gecə, belə deyək də, 12 saat. 10 saat, 12 saat müddətində bu vəziyyətdə qalır. Bu qaldıqdan sonra bunu qaldırıq, açırıq. Yenə eyni obrik paxlavada olduğu kimi xətkeşlə bunu romb şəklində doğrayıb, paxlava şəklində bəziyib, odun üzərində vampotda pişirəcəyik. Axırda da şirəsini ala verib, tam hazır vəziyyətdə gətiririk. Paxlavanın hazırlanma qaydaları, onun ən gözəl şəkildə alınması zərgər kimi dəqiq və diqqətli iş tələb edir. Buna da vaxt lazımdır. Düşündüyümüzdən də artıq vaxt gərək oldu bunları ərsəyə gətirmək üçün. Belə ki, irişdə paxlavanın süfrəyə çıxması hardan baxsanız bir sutka zaman istəyir. Ertəsi gün yenə Ziyafət xanımın yanına qaçdıq yuxudan oyanan kimi. Hər şey hazır olandan sonra gördüyümüz işdən də, nəticə və mənzərədən də hamımız razı idik. Şəkər tozu götürürük. Bax belə. Üzərinə 2 stakan yarım gül suyu əlavə edirik. Sonra bunu odun üzərində şərbət məhlulu alana kimi qaynadırıq. Qaynayan kimi götürmək lazımdır. Bunu əvvəlcədən qaynadıb qıraqda soyuduruq. Və qaz plitesinin üzərində vam xodda. Və görürsünüz necə vamdır. Bunun üzərinə məcməyini bax, bu şəkildə qoyuruq. Bax, bu şəkildə. Deməli, biri düşür bu ortaya isə, ikisi düşür, daha doğrusu üçü də düşür. Bax, belə. Bunu 45 dəqiqə ya 1 saat müddətində, bax, bunu belə fırlaya-fırlaya qıraqlardan. 20 dəqiqədən sonra bu hansı göz ki belə ortaya düşür, onu mütləq keçirmək lazımdır, yoxsa yana bilər. Bax, belə vam kodun üzərində. Bax, belə fırlaya-fırlaya. Nə qədər yaxşı paxlava olub-olmadığını yoxlamaqdan ötürü nə yiyirlər? Paxlavanı ələ götürürlər, düzdür. Uh-huh.
və onun yaxşı olduğunu nədən başa düşürlər? Nədən yaxşı anlayırlar? Olduğunu, yaxşı bişdiyini, bax, bu qatların bilinməyinlə. Görürsünüz necə? Aha. Hər bir qat ayrıca olaraq həm xəmiri, həm deməli qozində içliyi. Aha. Burada aydın görsənilir. Əgər yaxşı bişməsə, belə göndərin bunun. Bax, bişməsi buradan da bilinir ki, bu yaxşı odun üzərində yaxşı bişibdir, yaxşı qızarıbdır. Yapışmır. Yapışmır. Ondan sonra ətri adamı belə vurur, valeh eləyir, qəşək. Ondan sonra nə edir? Ondan sonra da ki, heç bir şey. Sıxanda da, və onu deyir, biraz sıxan kimi də, biraz yüngül bari sıxdığınız zaman sıxın, da içindəki şirəsi bir şəkildə paxlavanın kənarına daşır. Dolayısıyla bunda o qədər çox eyni, bir də rəng məsələsi var da, yəni qozun təmizlənməsi içinin, bu beyazlıq, yəni içinin beyaz olması çox önəmlidir. Ki, bilirsiniz, bu titiz deyilən kəlmə var da türklərdə, yəni çox vasvası və ya çox diqqətli və ya çox tənqidsevər belə deyək də, xanımlar var, hətta kişilər də var, mən sizə deyim, yəni. Bəli, kim öz evində necə görürsə, necə alışırsa, ondan sonra hər yerdə eyni şərtləri, eyni tələbləri, hətta qonaq belə olsa paxlavanı yiyəndən sonra onun ətrafında müzakirəsi başlayır. İrişdə paxlavası. Süfrəyə verilən vaxtı, hökmən bunu mütləq, bunun üzəri, bax bu irişdə, çünki bu biraz quru olur, bunun üzəri hökmən, gülab, yəni gül suyu ilə hökmən belə çilənməlidir ki, bunun üzəri yumuşalsın ki, bunu daha rahat yiyə bilək. Bax, belə. Belə tökəndə. Təbii ki, 1-2 dəqiqədən sonra bu irişlərin üzü çox yumuşaq bir vəziyyətə düşür və asanlıqla da yeyilir. Çöldəyəkən oxuduğumuz bir şey var da, zilli paxlava deyil. Mən dedim, bu zilli paxlava yəqin rəqs eləyib oynayan paxlavalardan sonra nəmə oldu ki, yox, bu birbaşa bu paxlavanı bişirən ustanın adı ilə bağlıdır. Cəfət xanımı öz aralarında hər kəs, yaxın dost, tanış, uşaqlar və s. zili deyə təqdim eləyirlər. Biraz da deyək ki, də belə bu paxlava işi brend halına gəlib, zilli paxlava deyə. Ona görə də xəbəriniz olsun, əgər həqiqətən damaq zövqünüz varsa, həqiqətən qəşən ləzzəti Gəncə paxlavasını yemək istəyirsinizsə, Heydər Əliyev prospektindəki bu zilli paxlavaya mütləq gəlin və bunu sifariş edin. Bu qədər şirin gündəmdən sonra bir az söhbətə duz qatmaq üçün istiqamətimizi dəyişirik. Deyilənlərə görə Gəncə pitisi ləzzətinə və məşhurluğuna görə Şəkidəkindən heç də geri qalmır. Əksinə, buradakılar özlərinkindən başqa pitini qəbul eləmək belə istəmirlər. Bağmanlar məhəlləsi piticiləri ilə məşhur olub tarixən. İndi də adla məşhur olan piti ustaları var ki, biz də üz tuturuq onlardan ən məşhur olanının yanına. Piti deyən kimi hamı birinci Şəkini yada salır. Amma gəncəllər də deyirlər ki, yox, piti şəkili deyil, piti bizdildir. Bizdir. Çox bizdir onu. Gəncə pitisini indi hazırlayacaq bizə. Can günlərdə. Ondan sonra həm də izah edəcək ki, nəymiş yəni? Gəncə pitisini fərqli eləyən nəymiş? Gəncə pitisini fərqli eləyən o, boyun ətli, döşdü, bu da quyruqdu. Sadəcə ətdə buna 250 qramla yay, qış həməşə xoşlayırlar, özdə Gəncə piti xoşlayan cəhamatdır. Baba, bizim pitimizi bu 250 qramda apar oraya, qoyun tərəziyə. Bax, bu dədənə, bax, bu həmən çəkilədi. Sizin bu adı. Papum, bu, noxud. O islanmış noxuddur. İslanmış noxuddur. Çox adam işini belə görürlər. Buraya xörək qaşığı qoyur. Üç dənə. Buradan da bir tikə bundan, bir tikə də bundan qoyur. Bu piti deyil. Piti budur. Bax, bunu danışırlar. Ətini nə qədər çox qoyursunuz? Bunun, yəni siz ətini çox qoyursunuz, deyirsiniz, pitini istəyirlər yəni. Haqsız ətdən də piti olur. Hamısına soğan atılır, altından. Altdan sonra. Hə, da bax, belə noxud da qoyuruq, islanmış noxud. Sonra da piçə qoyuruq,
duzu hələ yox. Duzu kartoşkadan sonra. Ha, siz kartof da qoyursunuz? Hə. Kartoşkayı vururuq, pişir. 7 saat bu qaynayır. 7 saatdan sonra kartoşkasını vururuq. Sonra sarı kökünü vururuq. Sonra da duzunu vururuq. Doğru bitir. Birinci bu suyu tökürük. Bu formu qaynayır. Kəfini alırıq. Qaynayır. Sonra kartoşka alırıq. Biz baxırıq da pişmək müddətinə. Bu görürsünüz. Nədən bilirsiniz bu pişdiyini bax? Quyruğu. Görürsünüz? Nə olur ki quyruğuna? Yumuşaq olur, yumuşaq. Aha. Gördünüz? Bax, bax, bax. Yumuşaq olur. Şu kartoşkuyu da tökürük. Bax, bax. Aha. Bax. Yarım kartof. Yo, bax, 2 dənə. Bizim qanunumuz budur. Ortadan bölünmüş. Aha, duzu gətir. Aha, birini də gətir kartoşka. Sarı kökümüzü də ver. Bu da indi hə, görsən bu bizim duzdan dök. Bu da gördünmü? Də. Xətası yoxdur. Hə, stəkanımızda da sarı kökümüzü ver. Şu bir cimdikdə duz. Qaynadı bu 7 saat. Oldu gülməxmər. Gülməxmər nədir? Hə, da belə gözəl. Bu da belə. Şəkli burada piti yiyir. Deyir, bizim pitidən çox-çox üstündür. Şavalıqdan pit olmaz. Şavalıq özü şirin şeydir. Hayvadan olar, hayva vuraram buna. Məsələ, pişənə yaxır. Qəşə ətirli olur, keyfiyyətli olur. Absolutən işlər. Hə, istəyə görədir. Heyvadır, yumurtda. Bir dənə yumurta vurursan, qaynaya qaynaya olur qlazok. Piti ilə kartoşka, ət hamısı olur gözəl bir şey. Hə. Səksən səkkizdən mən burada işləmişəm. Atam da stalovası olub, atam da kəndin içində olub, Balçılıda. Orada da pişirmişik. Sonra da mən şofer işləmişəm bir 25 il. Sümük yoxdur. Bax, bax, piti belə olur. Get şəkiliyə deyirən ki, gedin Göygöl rayonunda örgənin, sonra gəlin. Şabalıq qarmaq lazımdır. Şirin olur, mən yemişəm orada. O... Gəncə üsulu yeməklərdən danışarkən, Gəncə yeməklərindən danışarkən Gəncəlilərin hamısı əzbər bir şəkildə Gəncə doğasından bəhs eləyirlər və buranın bir də dolması var ki, normal bildiyimiz kələm dolması, amma Azərbaycanın digər bütün yerlərindən fərqli olaraq bu dolmanı Gəncədə şirin formada yeyirlər. Bəli, səhv eşitmədiniz. Əksər insan dolma, kələm dolması və şirin dolma deyəndə ağzını əyişdirir, amma Gəncəlilər onu böyük məmnuniyyətlə bəhbəhnə yeyirlər, qonaqlarına da təqdim edirlər. İndi siz mədiyində Həcər xanımda bu Gəncə üsulu doğa nə ilə seçilir? Digər yerin doğaları ilə buranın doğası arasındakı fərq nədir? Doğan, çinə, spanaq, dağ keşnişi, nanə, şüyüd. Yəni doğanın
litrinə görə də göy götürürük. Hər nə qədər olur? Bir dəstə göy. Hər litrə bir dəstə göydən gedir söhbət. Aha. Ispanaq istifadə edirsiniz, kişniş istifadə edirsiniz, çiğ istifadə edirsiniz. Dağ kişnişi, süyüd, nane. Və salam. Ancaq bunlar da. Düyün, bir də çinə yumurta vurub. Yəni doyğa çürməsin deyə yumurta da vurub. Aynen, burada yumurta yadınızdan çıxıb getirmək. Yumurtanı qatıqda çəkmişik içində. Artıq çəkmişsiniz də, yaxşı. Qatıq olaraq hansı qatıqdan istifadə edirik? İnək qatığı. İnək qatığından da. O şirin dolma, şirin dolma dedikdə elə bu göstərdiyiniz lazım olan əşyaların elə heç birisi də şirin deyil. Hə, o sirke şirin. Okay. Yaxşı. Bu doğranı bişirəndə əvvəlcə yəni ki qatığı bişirirsiniz də, qatığı bişirirsiniz və o bişincəyə qədər, axıra qədər. Axırda. Hə. Deməli belə. Artıq qatığımız isindi. Qaynamağa hazırdır. Miqdarı az olduğuna görə bu tez əmələ gəldi. Biz göyərtimizi götürürük. Göyərtimizlə bir yerdə bizim. Deməli. Amma belə ocaqda bişən yeməyin də ləzzəti başqa olur. Mis qazanda vaxt bişirilir. Bu misdir qazanda? Yox. Hə. Düyü. Mən belə gördüm, gəncəllər bu düyünü qaynadırlar əvvəlcədən doğaya tökülecək. Amma siz düyünü deyəsən çox tökürsünüz. Yox. Hə, nə qədər düyüdür? Bax indi burada. Burada hardasa 200 qram düyüdür. Doğrudan deyirsiniz, amma bir xeyli ağır görsənir. Hə. Yəni bu düyü əvvəlcədən bəzi yerlərdə, deməli bu doğranı bişirərkən düyünü elə qatıqla bir yerdə lap əvvəldən qoyurlar, buluya-buluya-buluya-buluya. O düyü yumşaldığı anda anlayırlar ki, doğra bişdi, gəncələr işin asandına qaçırlar. O da nədən ibarətdir? Düyünü bu belə kənarda qabın içərisində qaynadırlar, bişirirlər. Və bu doğra artıq tam bişməyə hazır olduqdan sonra, süfrəyə verilməmişdən əvvəl içinə əlavə eləyib qarışdırırlar. Belə, gözləyirik. İndi nə qədər onu bulayacaqsınız? 10 dəqiqə hazır. 10 dəqiqə hazır. Gəncədə bir deyim var bu doğa ilə bağlı. Deyirlər ki, öz aralarında. Və yəqin ki, bundan incimir də gəncəllər, hə? Özləri özləri haqqında deyirlərsə, deyir, gəncəllər loğa, yedikləri doğa. Ləzzəti də bundadır deyirlər də, hə? Taban əzməsi demələrinin səbəbi də şeydir, soğanlar gördüyünüz kimi, yəni çox böyük ölçülərdə olduqlarına görə, böyük ölçüdə. Hə, ona taban əzməsidir. İri soğanları seçdiklərinə görə yəni, əllə onları əzmək mümkün deyil, ona görə tabana güc verib, elə də əzirlər onu. Olsun. Yəni, bax, budur. Bir də bir mövzu da var. Deyirlər, gəncəllər doğranı çəngəllə yiyirlər. O qədər də qatı olur. Amma isti olanda bu qatılıq o qədər də hiss olunur. Dolayısıyla, yəni, məncə bütün ritüallara əməl olunaraq bu yeməyi yemək lazımdır. Düş olsun.
İndi o nə sirkəsidir? Üzüm. Üzüm sirkəsi. Bildiyimiz yəni məişətdə istifadə olunan üzüm sirkəsi. Alma da ola bilər. Hə, alma da ola bilər. Elə bir şey verirlər. Aha. Hər kəs üzür. Sonra belə normal bildiyimiz kimi üstünə tökür. Hə. Göstərir. Az çox, istəyən çox. Bir dənəsini üstünə tökür.